Mən qərara gəldim ki, bu gün müsahibə zad olmayacaq, yox, dəqiq müsahibə olmayacaq. Yox, sən də müsahibə istəyəm, sadəcə çıxılsan rəy, yəni təsiratların, bax, o rəyi formalaşdırmaq üçün mən gələk iki gün araşdırım, analiz edeyim ki, Facebookda, sosial şəbəkələrdə nə yazılır, nə yazılmayıb, nə düzgün deyilir. Yəni, təsiratlarını bilmək istəyir. Təsiratlarını mən indi hal-hazırda deyiləcəm. Yəni, mənim üçün, mən iki il ərzində çox şey öyrəndim həbsxanada və iki il ərzində nələr baş verib, yox, iki ay ərzində nələr baş verib, mənim başıma nələr gəlib, onu birinci gün mətbuat konferansında hamıya deyəcəm. Buyurun, özünüz gəlin, söhbətləşək, çay içək. Başqa, deməli, bu işlə bağlı suallara cavab verməyəcəm. Çünki yenə də deyirəm ki, mən iki ay ərzində sosial şəbəkələrdə nələr yazılıb, xəbərlərdə nələr yazılıb, kim nəyi istifadə eləyib, nəyi istifadə eləyib, nəyi mənim adımdan uydurublar, nəyi uydurmayıblar, onu hamısına analiz edib, araşdırıb, ondan sonra açıq mətbuat konferansı olacaq. Bütün jurnalistlərin suallarına cavab veriləcək. Və salam, bu qədər. Açılıq necə keçdi? Özün necə istəyirsən? Bu barədə danışmayaq. Mehman, Meydan TV-nin birbaşa efirindəyik. İki ay lazım deyil. Bugün çıxdın, qəbr üstünə getdin. Bugün çıxan kimi, onu açıq deyirəm, bugün çıxan kimi mənim ilk vəzifə borcum gedib anamı ziyarət elədim, məzarını ziyarət elədim və oradan dərhal evə gəlməmiş, öz mənəvi borcum qətlə yetirilmiş jurnalist Elmar Hüseynov məzarını ziyarət elədim və çox, yəni, o mənim üçün düzgün addım idi. Yəni, mən yenə də həbsdən çıxan kimi bildirdim ki, mən yenə də haqq, düz yoldayam və bundan sonra nə suallarınız olacaq, onu birinci gün, mən iki gün, altı bazar analiz eləyib, ictimai rəyləri analiz eləyib, ondan sonra bütün suallarınızı cavab verəcəm, bu qədər. Amma sən siyasətçi deyilsən də, blogersən, yəni bizə ən az təsiratların barədə danışa bilərsən, yəni həbsxanada öncə keçirdin günlərini, yəni sənə başqa bir sual verdim. Yəni, o hal-hazırdakı sual indiki zamaniyə, indiki məqama heç bir aidiyyatı yoxdur. Yəni, mən bütün, mən çünki mənim adından mənim xəbərim var ki, yalan məlumatlar yayılmışdı və s. Mən hamısını ölçüb bilirəm. İndi mən elə deyirəm, mən də araşdırım, görürüm ki, nə deyilir mənim vaxtında. Belə ki, mən azadlıqdayam və bu qədərdir. Yəni, başqa nə deyirəm? Necə oldu azadlar çıxın, yəni gözlədin, mən səndən ittihamı götürdülər üzərindən, necə oldu? Faliyyətini necə davam etdirəsən, Mehman? Faliyyətini, gələcək faliyyətini. Bu primitiv jurnalist suallardır, yəni mən başa düşdüm ki... Bu ümumi hamını maraqlandıran suallardır da sən... Problem onda ki, mən artıq bilirdim ki, siz hansı sualları mənə verəcəksiniz. Birinci sual o oldu ki... Birinci sual o oldu ki... siz bundan sonra fəaliyyətli davam etdirəcəksiniz. Mən onu yolda deyəndə özüm üçün bilirdim ki, siz bu sualı verəcəksiniz. O birinci sual deyil. Aha, bu sualın cavabı əslində çox mənasız sualdır. Bu, yəni jurnalistikanın, deyim də, bu jurnalistikanın yəni professional dərəcəsində olmamasını bəlkə də göstərir. Niyə? Niyə? Çünki hal indiyə kimi deməli həbsxanada yüzlərlə siyasi məhbuslar var idi. Məndən əlavə olar, digər. Və hər biri bir sözünü deyə-deyə azalığa çıxıb, biri əf yazıb azalığa çıxıb, biri hansısa çirkin yollarla azalığa çıxıb, biri hansısa mundar yola əl atıb azalığa çıxıb. Bunu mən bilirəm. Və bugün və o çıxan insanlar, belə deyək də, o həbsxanadan çıxan insanlar hamısı, yəni çıxan kimi bildiriblər ki, mən öz fəaliyyətimi davam etdirəcəm. Sizcə hansısa qanmaz çıxıb deyər ki, mən bundan sonra öz fəaliyyətimi dayandıram. Yəni, mən biz jurnalist kimi də sizə sualım. Kimsə onu ağlı başlanıb deyər,
Yəni mən çox mən arxaya çəkinirəm. Yəni o sualın prinsipi siz məndən o cavabı gözləyirsiniz. Bəli, mən bunu davam etdirəcəm. Siz yəni gözləməyəcəksiniz ki, mən deyim ki, burada yox, mən fəaliyyətimi dayandırıram. Bundan sonra yəni ağıllı olacağam. Xeyr. Yəni o sualın cavabı odur ki, hamı çıxır və hamı da deyir ki, fəaliyyətimi davam etdirirəm, amma baxırıq ki, ortada heç nə yoxdur. Və ona görə də mən bu sualın cavab verməkdə imtina edirəm. Yəni mənim üçün o biraz şübhəli sualdır. Sağ ol. Bu qədər. Ümumiyyətlə gözləyirdim acı aksiyası bu qədər mediyası dönüşü. Bu qədər. 11-ci gün. Ehtiyac yoxdur ona. Özünü necə istəyirsən halınızda? Sağlamlığın necədir? Sağlamlığım yəqin müalicə olunacaq. Amma yəni daha ətraflı 1-ci gün hamısını açıq aydın. Harada olacaq bəs mətbuat konfransı? Mətbuat konfransı. Biz nəzərə alsaq ki, mənə durub oteldə yer verməyəcəklər o mətbuat konfransına. Mən öz evimi hamının üzünə açıq sayıram və əgər xalq düzünü bilməlisə bu aylar nələr baş verib, onu da biləcək. Sadəcə mənə 2 gün vaxt lazımdır ki, mən hər şeyi analiz edim. Bu qədər. Buyurun. Bu da mənim. Qardaşından da biz gəldik ki, mən çıxanda heç bir... Yəni, o adətən əni mən pozmaq istəyirəm. Ay, nə bilim, bu bayramdır, bu mənim üçün bayram deyil. Mənim azarlıqla çıxmam, mənim üçün bayram, bu mənim haqqımdır, mən haqsız olaraq həbsdəydim. Və mənim çıxmam niyə bayram olmalıdır, o mənim üçün çatmam. Ona görə, mən deyim ki, qəti şəkildə demişəm ki, nə süfrə, nə yev, içmə, nə təntək, o şeyləri mən bu özüm, bu istəyəm, bu adətən əni pozmaq. Çünki bu kimlərəsə sərf eləyir, bu görüntülər kimlərəsə yox, mən düşünürəm ki, bu planı dağıtmaq lazımdır. Ona görə mən qəti şəkildəkilər demişəm ki, heç bir hazırlıq olmasın. Mən Ayoxdur dostlarımla ünsiyyətimi quraram və s. Digər sualları mən bir daha deyirəm, birinci gün məhsulat konfransında açıqlanacaq. Biz hamımız şadıq ki, evində işindəsən, onsuz da qanunsuz həbs olunmuşdur. İndi şükürlər olsun ki, artıq başa çatıb. Cəmiyyət üçün doğrular dediyin üçün həbs olunmuşdur. O ağır zamanda da imkan daxilində cəmiyyətlə arxanda durdu. Haqlı mübarizənə dəstək verildi və hesab edirəm ki, bu xalqımızın ümumi mübarizəsinin sənə dəstəyinin, sənin özünün dirənişinin nəticəsidir ki, bugün evində işindəsən. Çox şadıq və bundan sonra ilə bağlı da Mehman bəy özü elan elədi ki, cəmi 2 gün dözməniz lazımdır. 2 gündən sonra geniş mətbuat konfransında fikirlərini bildirəcək. Ən əsas olan budur ki, Mehman Hüseynov özü azadlıqdadır. Bu boyda nəticə var. Bu artıq bir nəticədir ki, artıq o evindədir, işinin başındadır və ona görə də yəqin ki, ona bundan sonra da uğur arzulayaq. Onu daha çox saxlamaq lazım deyil, ona sərbəstlik vermək lazımdır. 2 gündən sonra mətbuat konfransında yəqin açıqlamalarını alarsınız. Hər kəs sağ olsun bu prosesdə iştirak edənlər. Bu prosesdə iştirak edən çox adam oldu. Yəqin ki, Mehman bəyin haqqı yoxdur. Birinci günündə biləcək və yəqin bildirəcək fikrini. Onun azad olunması uğrunda mübarizədə çox adam iştirak elədi. Təkcə elə Mehmanı azad et haştağı ilə 150 min adam yazı yazdı. Təkcə elə mən mitinglərə çıxanları, piketlərə çıxıb həbs olunanları demirəm. Təkcə 150 min adam yazı yazdı. Ona görə də bu bir ümum xalq hərəkatının nəticəsidir. Mehman bəy ona haqq edir. Sağ ol bəy. Sağ ol. Çox sağ ol. Mən də öz növbəmdə bütün Azərbaycan xalqına bu işdə mənə dəstək olan diplomatik korpuslardır, beynəlxalq təşkilatlardır, yerli təşkilatlar olsun, adi insanlar olsun, siyasətçilər, siyasi partiyalar, adi vətəndaşlar, siyasətdən uzaq olan vətəndaşlar, məni istəyən vətəndaşlar, məni istəməyən vətəndaşlar, mən öz, yəni, hamıya öz təşəkkürümü bildirirəm ki, çətin anda mənim yanımda oldular və bu, əlbəttə ki, hamımızın mübarizəsinin nəticəsidir ki, bugün mən azadlığa dayam. Bugün və yenə də bildirirəm ki, Azərbaycan xalqına
asılı olmayaraq əqidəsindən, ürəyim mənim yanımda olan, olmayan hamıya öz təşəkkürümü bildirirəm ki, mənim yanımda, çətin durumda mənim yanımda oldular. Digər suallar? Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun, bağlı. Həmşə evində işində mənim. Sağ olun. Gel. Bir daha boş ver. Bir daha boş ver. Bir daha boş ver.